Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklər hərbiçilərin pensiyasının artımına səbəb olacaq. Millət vəkili Kamal Cəfərovun sözlərinə görə, dəyişikliyə əsasən hərbiçilərin pensiyasının artımı yeni qaydada hesablanacaq. Misal üçün, son 10 ildə hərbiçilərin pensiyaları 59% artıbdır. Ancaq bu sistem 10 il bundan qabaq tətbiq edilsəydi, hazırda sizin pensiyalarınız 98% artardı. Bu, çox fundamental islahat xarakterli, sosial ədalətin ən yüksək təzahürlərindən biridir. O cümlədən müəllimlər üçün, həkimlər üçün, dövlət qulluqçuları üçün, ümumiyyətlə, hər hansı bir sektorda əmək haqqı artarsa, bu sizin əmək haqqınızdan sonraki pensiyanızda müsbət təsir edəcək. Hətta özəl sektorda da əmək haqqı ortalaması artdıqdan sonra bu da sizin pensiyanıza müsbət təsir edəcək. Yəni, bunun sadə məntiqi belədir. Hər il orta aylıq əmək haqqı neçə faiz artırsa, sizin pensiyalarınızda hər il bu qədər artacaq. Və digər bir məsələ, xüsusi şərtlərlə pensiya çıxan şəxslər. Həmin şəxslər hər il artım olduqda aidiyyatı qurumlara, şərikləri qurumlara gedirdilər, həmin o qurumlardan arayış alırdılar, arayışlarda bəzən texniki səhvlər olurdu, bəzən bu yubanmalar olurdu və bir sıra narahatçılıqlar yaşanırdı. İndi isə heç bir məlumat təqdim etmə öhdəliyi nə sizdən və sizin əvvəllər çalışdığınız dövlət üzərində yoxdur. Artıq bütün proses tam elektronlaşdırılır. Bəs bu qanun layihəsinin əleyhinə çıxan şəxslər kimlərdir? Bu qanun layihəsinin qəbul olunmasını istəməyən və bu qanun layihəsi ilə bağlı xalqa yalan məlumat verən şəxslər kimlərdir? Həmin şəxslər bu günləri saat 4-də Milli Məclisin qarşısında qanunsuz miting keçirməyə cəhd göstərdilər. Biz onların sayı çox az olsa da, ancaq onların bu xəstə təfəkkürü bir daha özünü biruzə verdi. Bunlar elə xəstə təfəkkürə malik insanlardır ki, biz şəhid ailələrindən, şəhidlərlə bağlı gördük ki, nə qədər çox şəhid olsa, o da çox sevinirlər. Allah göstərməsin, Azərbaycanda böyük zəlzələ olsa, ona da sevinirlər. Və bu cür insanların özləri isə, misal üçün, Əli Kərəmin oğlu işimiz bilmirik, hazırda, harada, İngiltərədə və ya Amerikada, Gültəkin Azərbaycanın Belçikada oxuyan oğlunun yanında oturub insanları qanunsuz mitingə səsləyir. Və bütün bunlar isə onu bir daha göstərir ki, bunların antimilli mövqeyi, bunların xəstə təfəkkürü və bunların xarakteridir, xəstəliyidir.